bir qaralama qrupumuz var. Aha. 20 ildir fəaliyyət göstərir, amma bir türlü ağlama variantı. Ağlamaya gələmir. Bir jüri oturub bu çıxardaq onları. Bəli, bəli. Mən istəyirəm o qaralama qrupunu dəvət edeyim. Adətən onlar gəlirlər. Təkcə adları da öyle qaralama. Camaatı da qaralayırlar. Bu dəfə gəlsinlər. Onların sizə təbriki var. Gəlsinlər görək sizi necə təbrik edirlər. Buyursun qaralama qrupu. Salam əleykum. Başlayaq. Başlayaq. İlk dəfədir ki görürəm. Gözlərimi mən döyürəm. İnan elə sevinirəm. Bugün çox gözəl gündür. Aygün xanım ad günüdür. Ondan bir dənədir. Mahnıları tretdədir. Özü də birinci yerdədir. Qışdır, soyuqdur, gündür. Aygün xanımın ad günüdür. Şər böhtan etməyək. Bu dəfə xoş sözlər deyək. Gəlmişik təbrik eləyək. O gün elə bu gündür. Aygün xanımın ad günüdür. Güzəlliyi can alandır. Uy, bu qız yamandır, yamandır. Amma ürəklərdə qalandır. Qadan alım mən sənin. Təbrik eləyirəm, Aygün xanım səni. Deyəsən, yaşı çox azmış. Azmış. Elə gözəldir, canı yanmış. Kəsin bu qız üçün bir camış. İnan, bugün toy düyündür. Aygün xanımın ad günüdür. Yaş üstə gəlsə, yaş da. İnan, eybi yox, kiprikdə qaşda. Baba, baba, mən burada bitirirəm, sən başla. Bilirsən də bugün də gündür. Bugün Aygün xanımın ad günüdür. De. Sizə qurban mənim canım. Təbriklər, Aygün xanım. Ad gününüz mübarək. Bizə gəldilər ağlamaya. Satırıq. Əlçı işdi. Bir ağ günə çıxdılar. Aygün xanım, nə gündə ağ günə? Ağ günə çıxdıq. Təbrik eləyirik. Təbrik eləyirik. Çox sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Gedək.